xanımlar, həmişəki adətən eləmiz üzrə bu gün də özümə 5 nömrəli kataloqdan aldığım məhsulları çəkirəm. İndi hər biri haqqında geniş məlumat verəcəm hər zaman kimi bu şəkildə. Bu xalət mənim 4 nömrədən atletdən olan zakazım idi, qalanları isə mənim 5 nömrədən olan zakazlarım idi. İndi keçək hər biri haqqında çox geniş şəkildə izah verim sizlərə. Əməliyyat qızlar, ilk olaraqdan The Nature serialımızdan olan bu maskanı sizə göstərmək istəyirəm. Bundan 2 ədəd almışam. Birini anam üçün, birincisə özüm üçün aldım. Deməli bu maska yeniləyici maskadır taravləndirir və dəriyə sağlam bir parıltı bəxş edir. Tərkibi nədir? Portağal və yulaflılandı. Parça maskadır belə deyim, bir dəfəlik istifadə üçün də. İçində mayesi də var, lakin elə gəlməli ki, bir dəfə biz bunu istifadə edib yekunlaşdıraq. Bu haqqda bir video çəkəcəyəm, özümə tətbiq elədiyim bir şəkildə bunun videosunu çəkəcəyəm. Deməli, bu kataloqumuzda qiyməti çox uyğun oldu. 3 manat 89 qəpi idi. Bizə gəlişi bundan daha Ə, təbii ki 23% endirimli idi. Bu şəkildə bilirsiz ki, məhsulların hər biri bizə 23% endirimlə gəlir. Bundan istifadə etmişdim. İndi isə yulaf və portağal ilə olan yeniləyici maskanı aldım. Deməli, bütün dəri tiplərinə də, həmçinin uğundu və istənilən yaşa da uyğundur. Bilirsiniz ki, mən Low Nature dəstini çox sevirəm. Yəni kataloqda biraz balaca görsəniz, görürsüz, realda biraz çox böyük, həcmli bir şəkildədir. İnşallah üzümə tətbiq etdiyim zaman videosunu çəkib paylaşacağam. Bu maskalardan sonra digər eldə etdiyim maska isə L'On Nature-ın normal dərilər üçün olan skrab və maskasıdır. Bilirsiniz ki, bu L'On Nature-ın normal dərilər üçün olan seriyasını çox istifadə edirəm və çox razıyam. Tonikini, maloqucasını, kremini, gözaltı kremini istifadə etdikdən sonra isə yenə də bu kataloqumuz çox zəngin idi. Maskalarla çox zəngin bir kataloq idi. Maskalar haqqında çox gözəl araşdırmalardan sonra bu dəfədə bu maskanı əldə etməyi düşündüm. Deməli maskamız isə bu şəkildədir. Maska və scrub. Deməli tərkibində aloe vera və kokos suyu ilə də ikisi birindədir. Yəni ikisi birində nə deməkdir? Həmçinin scrubu var, həm də maskası var tərkibində. Bu təbii ki, saxlamaq müddətinə görə fərqlənilir ördüyünüz maska skrabımız məsamələri sıxlaşdırır, dəriyə belə deyim, nəmləndirir, dərin nəmləndirir, sağlayan parıltı bəxş edir yorğun bir dəriyə. Ə, ondan sonra bunu maska kimi necə istifadə etmək olar? Həftədə 2 dəfə istifadə etmək olar. Özümüzə tətbiq etdikdən sonra əlbəttə ki, göz ətrafı xarici olmaq şərtilə. Deməli, üzümüzə tətbiq etdikdən sonra 10-15 dəqiqə saxlayırıq və ondan sonra isə ə, burada da deməli yuyuruq belə desəm yuyuruq. Ondan sonra scrub-ı isə həftədə 1 və ya 2 dəfə istifadə edirik, nəm dəriyə tətbiq edirik və ə, qalın qaşanı tətbiq edirik. Masaj etdikdən sonra isə özdə yuyuruq. Bu da belə sister bizdə həmçinin də ki təmizlikçi gigiyenik vasitələr vardır ki təmizlik vasitələri belə desəm vardır. Diş məcunları, diş fırçaları. Biz ona görə də deyirik ki, əgər işləmək istəmirsinizsə belə, sırf özümüzə endirimli məhsullar almaq üçün 23%-dən yararlanmaq üçün bu işə qoşula bilərsiniz. Yəni bilirsiz, diş məcunudur. Hər evdə istifadə olunan bir vasitədir. Kristal ağartma üçündür bu belə desəm. Yəni e, burada da var baxırsız kristal ağartma üçün diş məcunu. Bunlar isə bizim ailəmizin fərdlərinə aldığımız, deməli diş fırçalarıdır. Görürsüz, bunlar hər bir evdə istifadə olunur. Diş məcunu da, diş fırçası da bunlar hər bir evdədir. E, bunları 23% endirimlə əldə edirik. Onsuz bunları pis başqa bir mağazadan alırıq. Öləmi? Hər birimiz bunları başqa bir mağazadan alırıq. Nə fərqi var? Biz gəlirik öz işimizə qatılırıq onlayn mağazamızdan. Öz onlayn mağazamızdan əldə edirik. Deməli bu gördüyünüzsə Herx'in yeni çıxan bir seriyasıdır ki, stili smart. Bu isə deməli mənim aldığım seriyası. Saçları 220 dərəcə istilikdən qoruyur. 150 mm deyini zamanda. Yəni bunu da videosuna hazırlayıb sizlərlə paylaşacağam mütləq. Deməli 220 dərəcə istidən qoruyur. Saça yapışdırmadan, saça 24 saata qədər antistatik e, təsirə malikdir belə desək. E, B5 provitamininlə saçları qidalandırır. 220 dərəcə istidən qoruyur. Mütləq istifadə edib fikirlərimi sizinlə bölüşəcəyəm. Hanımlar bildiyiniz kimi mən hər zaman paylaşırdım ki, mənim saç tökülmələrim çox olur. Saçlarım çox qalındı amma tökülmələr nəticəsində yəni naziklənmələr olmuşdu saçımda. Mən Arfley-ə qoşulduqdan sonra bu şampunu alıb istifadə etmişdim. Herx-in mavi rəngli şampunun saçımın tökülməsini xeyli şəkildə dayandırdı. Belə desəm 90%-nı dayandırdı. 100% demirəm, çünki saçım zaten tökülməsi. Yəni normal bir şeydir, tökülmə sıfıra dayanmır da belə desəm. Yəni amma saçımda çox böyük fərq oldu ki, o ki mən idim ki, hər zaman otağım saçım ilə belə desəm dolu olurdu, çünki saçım dəhşət dərəcədə tökülürdü. Baxın bu şampun idi. Deməli mən bu şampundan 2 və ya 3 qədə şəklində istifadə etmişdim. E, saçımın tökülməsini xeyli qarşısını aldı. Bu kataloq isə Şampunumu yenilədim. Saçların parlaqlığı üçün nəmləndirici bir, e, belə desəm, e, aldım. şampun aldım. Şampunum deməli budur. Bu isə təhray qablaşıdır. İstifadə etdikdən sonra fikirlərimi sizinlə mütləq və müxtəşək şəkildə bölüşəcəyəm. Xanımlar, bilirsiniz ki, bu seriya yeni çıxıbdır bizim bu essentia seriyamız. E, kanola yağı və vitamin D-dən ibarətdir. Çox sevirəm bu seriyanı. Tək bir sözlə prosto ki superdir. Mən bu seriyanın belə desəm üz yuma gelənlərin istifadə elədim. Çox razı qaldım. Kremin super təsir özünlə. Üz yuma gelə mənim vas keçilməz bir məhsulum olub. Hər videomda bunu tərifliyirəm. Bu kataloqda isə bir yenilik idi. Deməli bu maskanı aldım yoxlamaq üçün. Bunu da həmən yoxlayıb sizlərlə fikrimi bölüşəcəyəm. İndi isə sadəcə göstərəcəm. Bu ıı, maskalarla bağlı, yeniliklərlə bağlı videolarım yenisə daha olacaqdır ki, özüm istifadə etdikdən sonra tam əminliklə fikirlərimi sizlərlə bölüşəcəyəm. Deməli bu gördüyünüz maska ıı, burada da yazıldığı kimi 3 qat təsirli krem maska dərini dərhal nəmləndirir qidalandırır və müdafiə edir. 24 saata qədər nəmliyik səviyyəsini saxlayır. Bundan da 2 ədəd almışam, biri anam üçün, biri özüm üçün. Yoxladıqdan sonra bəyənib yenə alacağımı düşünürəm. İstifadə qaydası necədir? Burada da yazılıb. Maskanı göz ətrafı nahiyə istisna olmaqla təmiz, quru dəriyə çəkirik. 10 dəqiqə sonra ehmalca pamuq disklə silirik. Yəni yumuruq bunu. Bu maska yuyulmur, pambıq disk vasitəsilə və ya pambıq vasitəsi ilə sadəcə silinir. Bu kataloqda qiyməti çox uyğun idi. 1 manat 20 qəpi idi. Gördüyünüz bu poz üçün kişilər üçün Secret Men. Mən Arofleymə daxil olduğum andan bəri bu ətri qoxlayıb o qədər çox sevimişdim ki, kim məndən kişilər üçün ətiri məsləhət almaq istəsə, belə desəm, mən hər zaman onlara bu pozisiyanı önərirdim. Pozis mənim kişilər üçün olan favori ətirlərimdəndir, belə deyə bilərəm. Hazırda da bu kataloq endirimdə idi, 47 manat, 50 qəpiyə gəlirdi və mən bunu atam üçün əldə etdim. Bu şəkildə Mən artıq dayana bilmirəm qoxunu. Açıb baxmışam. Çox gözəl bir qabı var. Çox super görünüşü var. Baxın xanımlar, deməli 75 millimdir. Bu şəkildə. Qoxu təzə sözlən superdir. Yəni mən çox sevirəm bu qoxuları. Qapağı yoxdur bu şəkildə. Deməli, düz elədiyimiz zaman açıq olur. Deməli, bu şəkildə yana burduğumuz zaman isə bağlanır. Çox gözəldir. Parfüm suyudur. Qalıcılığı super, iyisi super. Vurulan kimi bütün otaqlara isi yayılır. Desəm, həqiqətən yalan olmaz, tam doğru. Yerə nə düşər? Gələk aksesuarlarım. Mənim ən çox sevdiyim aksesuarlardır siz də deyirsiniz ki, indi bu qız nə qədər çox şey sevir. Bəli, kataloqlarımıza təsəssürən bayılıram. Çox rəngyarəngdir, çox gözəl keyfiyyətli məhsullar var. Deyirsiz ki, belə bu qız hər şeyi özünə alıb, bəli, hər şeyi özünə alıram, demək olar ki, əlbəttə ki, bu istifadə etdiklərimi məsləhət görürəm, başqaları da zakaz verir bunu, amma mənim ən böyük özümü alıram, yəni ən böyük xeyri özümə dəyir deyə bilərəm. Bu gördüyünüz isə bu iynə yalmışam. Bu iynəni çox sevmişdim. E, i̇stifadə etdiyim zaman, yəni tapdığım zaman şəklini paylaşacağam. Gördüyünüz kimi bu qabda gəlmişdi. Arflaym. Çox sevdim. Çox gözəl bir şeydir. Baxın. Bu deməli iynəyin kitabçasıdır. bu şəkildə. Üz eynəy kitabçasıdır. Baxın, burada yazılıb in Sweden. Deməli İsveçrə. Məhsuludur. Eynəyimizsə bu şəkildə. Yəni üzdə duruşu bir harikadır, onu deyə bilərəm. Çox sevdim. Çox. Baxın, bu şəkildə. Mütləq öz üzərimdə göstərəcəyəm bunu. 50% endirimdən yararlandım bu enə üçün. Bu şəkildə. Bu isə enəmizin düsmaldır. Baxın. Arfleym svedin. Onda bu kataloqda bir də özüm üçün belə bir kürəkçiiklər almışdım. Bu nədir deyəcəksiz, bilirəm. O deməli ə, kremləri çəkmək üçün olan bir vasitədir. Belə deyə bilərəm və yəni, kremləri e, bu şəkildə çəkirik. Mənim çox vaxt dırnaqlarım uzun saxladığım üçün bu mənə əngəl olurdu. Dırnaqlarımın arasına da olurdu və heç sevmədiyim bir şey idi. Bununla daha rahat şəkildə kremləri çəkmək mümkündür. 4 nömrəli asletimizdən bir özümüsün hamam xalatı zakaz vermişdim. Onu göstərəcəyəm. Baxın, bu şəkildə arifləyim. <laughs> Ay xanımlar, materialı o qədər superdir ki, rəngi burada tam bilmirəm görünür yoxsa yox. Bulanıq bənövşəyi idi, belə desəm. Bulanıq bənövşəyi rəngi. Çox gözəldir, çox sevdim. Təzəsinin superdir. Materialı o qədər yup-yumuşdu ki, bunu sizə bilmirəm, hansı şəkildə göstərəcəm. Amma böyük ehtimalla içisi də bu şəkildədir ee videolarımda çox görəcəksiniz. O zaman yəqin ki sizə daha aydın göstərə bilərəm. Bəli, yeni bir videomuz gələcək, xanımlar, makyaj və saçla bağlı. Saç düzümüm ilə bağlı, saçımda istifadə etdiyim bütün məhsulları və kosmetikalarım. Dəri qulluq vasitələrim, maskalarım. Çox geniş bir video hazırlayacağam bu haqqda. Rəngi çox təəssüflər olsun, tam şəkildə düşmədi. Nə qədər elədimisə tam düşmədi.